Salam. Hər vaxtınız xeyir, hörmətli həmvətənlərim, azərbaycanlılar. Sizinlə biraz ümumi problemlərimiz və elə bu koronavirus pandemiyası ilə bağlı danışmaq istəyirəm. Yəni bu problemin olmasının inkar eləmək mümkün deyil. Koronavirus pandemiya sözü dünya səviyyəli infeksiyanın və yaxud hər hansı bir zarazanın, hər hansı bir xəstəliyin dünyəvi planetin hər bir bucağına yayılmasına pandemiya deyirlər. Koronavirusu da dünyanın hər bir bucağına yayılıb. Bunu artıq inkar etmək olmaz. Ölkələr, dövlətlər, hökumətlər bu virusa qarşı maliyyə paketləri hazırlayırlar. Səhiyyə nazirliklərini alert, yəni fövqəladə hal vəziyyətinə gətiriblər. O cümlədən də Azərbaycan hökuməti də məşğuldur bu işlə. Çünki başqa yolu yoxdur. Gələk Azərbaycanda nələr baş verir və bu hökumət nə ilə məşğuldur? Azərbaycan hökuməti. Biz barbar bağıranda ki, Azərbaycana lazım deyil, necə deyərlər, bu festivallar, bu Eurovision Song Festivalı, nə bilim, Formula 1, Formula 1 lazım deyil, bu lazım deyil, o lazım deyil, bizim nəyimizə yaraşır? Bizə deyirdilər ki, sonra bu müsəlman oyunları, Avropa oyunları, 100 cür mahnı festivalları, 100 cür oyunlar oynayırdılar. 100 cür oyunlar oynayırdılar və hamısında da bizə əks qoyurdular ki, bəs biz pul qazanırıq, dövlətin büdcəsinə pul gəlir, siz də bizim xainliyim, Azərbaycanın xainliyini çəkirsiniz deyirdilər. İndi yaxşı, bəs bu qazandığınız pullar, bu milyardlar hara getdi? İlham Əliyev, Mehriban Əliyeva. Biz deyəndə ki, bu pulların hamısı Azərbaycana zərər verir, Azərbaycan büdcəsini talan edir. Bütün idman oyunlarında, bütün festivallarda qürrələnə, nə bilim, fəxrlə, qürurla deyirdiniz ki, filan idmançıların hesabını verdik. Şot verən biz deyəndə deyirdiniz ki, bizim fəxirli vətənsevər prezidentimizi təhqir edirsiniz. Güya ki, biz xainlik edirdik. Elə deyilmi? İndi bəs yaxşı. Hansı o pullar hara getdi? Biz deyəndə ki, ay İlham Əliyev, sən gündə bir dənə hərbi parad keçirirsən, yeni silahlar nümayiş etdirirsən, hansı ki o silahlara sən milyardlar xərcləyirdin, güya, bunun hamısının adı büdcəni talan etmək idi. Başa düşürsünüz, biz deyəndə ki, siz büdcəni talan edirsiniz, şot verənliyi eləyirsiniz, nə bilim, dünyanın bütün ərəblərini gətirirdiniz Azərbaycana, o tikdiyiniz hotellər, içəri şəhəri belə dağıtdınız, paramparça etdiniz, hotellər tikdiniz. Biz deyəndə ki, bu hotellərin hamısı Əli Paşayevlərindir, Paşayevlərə məxsusdur, Əliyevlərə məxsusdur, bu ölkəni talan edən deputatlara məxsusdur, nazirlərə məxsusdur. Bəs yaxşı, bugün sən 700 milyon manata təyyarə alanda biz barbar bağırırdıq ki, bu təyyarə sənin nəyinə lazımdır? Lazımdır. Vitse prezident çıxıb deyirdi ki, hamıya yer olacaq bir təyyarədir. Bu təyyarəni hələ aldıqdan sonra tuning eləmək üçün 200 milyon pul xərcləyiblər buna. Siz bilirsiniz. Bugün utanmadan, qızarmadan bank hesabı açırsan, yəni iyrənc, gülünc, nə bilim, həyasız bir duruma gəlib çıxmışsınız ki, Azərbaycanlılardan pul yığırsınız. Pul sizdədir da. Və biz deyəndə ki, bizə Eurovision lazım deyil, bizə bu lazım deyil, bizə o lazım deyil. Siz deyirdiniz ki, ya bu xainlər oturublar Avropada Azərbaycanın inkişafına, Azərbaycanın regionda lider dövlət olmasına gözləri götürmür. Hani indi bəs o vətən şivənlər? Aparıb
Xəstəlikdən insanları aparıb yığırsınız Masallıya, nə bilim Cəllabada, Biləsuvara, şeydə siz deyin. Naxçıvanda hərbi hissələrə yığırsınız 100 nəfəri, 200 nəfəri bir yerdə. Və bunun hamısı o tikdiyiniz otellər, 5 ulduz otellər, 8 ulduz, nə bilim 11 ulduz otellər hanı? Azərbaycan xalqına layiq deyil o otellər, hə? Azərbaycan xalqı tövlələrdə bugün karantin keçirməyə layiqdilər, hə? Bəs biz sənə deyəndə Azərbaycan xalqı, ey tələbə, ey Avropaya qaçan tələbə, diasporanın qoltuğunun altına 50 manata sığınan tələbə, lənət olsun sənə. Bəs biz sizə deyəndə ki, yaltaqlıq etməyin, bu rejim hamını məhv edəcək. Siz bizə deyirdiniz ki, Orduxan bu ölkənin xainidir, hə? Ay xainlər, indi sizi, bax həmin o tələbələri, həmin o gəncləri Vasif Talıbov yığıb ha sizi o tövləyə, nə bilim, hansısa palatkalara, 120-nizi, 200-nizi bir yerə, Masallıda, Biləsuvarda sizin hamınızı bir yerə toplayıb. Hələ xainlər də, şakallar da tapılıb ki, o canlı yayım edirlər. Almanya'dan, nə bilim, oradan buradan gətirdikləri bananı, kolanı, molanı, şoferlər, maşın alverçiləri canlı yayım edib deyirlər ki, heç Almanya'da da belə karantin yoxdur. Lənət olsun sizə. Allah belanızı versin. Allah sizin övladlarınızın başına gətirsin bunun hamısını. Xainlər. 20 nəfər, 30 nəfər bir otaqdan canlı yayım çəkib deyirlər ki, su yoxdur. Nə bilim, ayaqqabları eyni ayaqqabıdır. Bu şakallar da, hakimiyyətin tulaları da deyirlər ki, banan da verirlər bunlara kamerada. Hələ pijama da veriblər. Siz bunlarla mı dövlət qurmaq istəyirsiniz? İstəyirdiniz. Bunlarla mı siz irəli gedirdiniz? İlham Əliyev. Niyə cavab vermirsən? O tikdiyin 5 ulduz, 7 ulduz otellərdə Azərbaycan xalqının haqqı yoxdur mu bugün karantin keçirə? Boynunuz qırılsın, haramınız olsun. Bu virus bitəndən sonra yenə o otellər sizin olsun da. Amma Azərbaycanın bu ağır günündə gətirin də o milyardları. Bəs deyirdiniz ki, Formula 1-dən biz 400 milyon pul qazanmışıq. Hani o 400 milyon pul? Sən qazanmışdın o pulu. Heç nə olmamış 1 milyard pul güya büdcədən ayırdın. Hara ayırdın o pulu? Hani o pullar ki, sən düşüb ortalığa cəmaatdan bank hesabı açıb kloncasına pul topluyursan? Hansı pulu vermişdin o cəmaata? Evindən zəng eləyən 72 yaşında kişi adam deyir ki, mənə dedilər ki, otur evinin içində, biz sənə ancaq pul hesabımıza keçirsən onlayn. 72 yaşında kişinin hesabında pul var. Sən hansı pulu vermişsən ona ki, o onlayn, sən özün yaratdığın o onlayn şirkətlərə pul keçirələr, yenə oradan qazanasan. Ancaq fikriniz qazanmaqdır, hə, İlham Əliyev və Mehriban Əliyeva. Azərbaycan xalqını ölümə düçar etmişsiniz bugün. Hollandiya hökuməti kiçik müəssisələrə, sahibkarlara artıq elan edib ki, bu o ayrılan pulda aid deyil, ha, 400 milyarda qədər pul ayırıblar ümumi bu koronavirus pandemiyasına qarşı. Amma 4000 avroya qədər kiçik xərclər üçün gələn həftədən müraciət edə bilərlər sahibkarlar və o pullar həmən keçəcək həmin o sahibkarların hesabına. Dövlət baba budur. Dövlət baba budur. Kanada hakimiyyət hökuməti 57 milyard ancaq iqtisadiyyatın dirçəlməsi üçün, iqtisadiyyatın çökməməsi üçün pul ayırıb. Sən də deyirsən ki, 65 yaşdan yuxarı insanlar evdə otursun, çölə çıxmasın. O 65 yaşdan yuxarı insanlar çölə çıxmır onsuz da. Amma bunlar nə yiyəcəklər, nə içəcəklər? Hangi şərtlər altında onlar evdə oturmalıdırlar? Hansı şəraiti yaratmışsan sən o insanlar üçün? Bəs biz deyəndə ki, Azərbaycanı talan edirsiniz. Rövnaq Abdullayev erməni kilsələrinə qaz verirdi mühdə. Biz üstünə tökülüşəndə humanizmlə danışırdınız. Ay ermənilər, humanizmlə danışırdınız. Biz deyəndə ki, İlham Əliyev sənin harana yaraşır
hərbi paradı, ildə iki dəfə hərbi parad keçirmək. Deyirdiniz ki, ermənilərə işləyirsiniz. Hanı sənin o qazandığın pullar? Formuladan, nə bilim nədən o qədər milyardları xərcləyirdiniz. Biz də deyirdik ki, lazım deyil. Lazım deyil. Sən deyirdin, lazım gəlsə Qarabağı da alarıq. Xainlərinizi yenə də tökmüsünüz üstümüzə, sosial şəbəkələrin kontrolu üçün milyonlar xərcləyirdiniz. Avropada mübarizə aparan mühacirlərin susturulması üçün milyardlar xərcləyirdiniz. Keçən il büdcədən 800 milyon pul ayırdın bəzi işlər üçün. Biz bilmirik mi o hansı işlər üçün ayırırdın o pulları sən? Öz cibinə qoyurdun və sosial şəbəkələri müdafiə etmək üçün. Hələ də öz ampluandasan, hələ də pul qazanmaq istəyirsən. Ancaq pulun peşindəsən sən. Azərbaycan xalqının halı səni heç vaxt maraqlandırmayıb, maraqlandırmayacaq da. Çünki sən xainliklə hakimiyyəti ələ keçirmisən. Sonra da arvadını vitse prezident etmisən. Güya islahatlar aparırsan. Gör nə qədər rəzil sistemin başında rəzil insansınız ki siz. Tofiq Yaqublunu şərləyərək həbs edirsən və onun Facebook hesabını belə ələ keçirmək istəyirsən. Bu qədərmi qorxuludur sizin üçün bizim Facebook hesablarımız, hə? Mətbuatı susturdunuz, mətbuatı ələ keçirdiniz, nə istədiniz etdiniz. Hərbinin pulunu yeməyə siz qatdınız xainlər. Kəşfiyyatın pulunu yeməyə qatdınız. Sən aldığın o silahlar, xərclədiyin pulu Rusiyaya, Putinə verdiyin o pullar. Gedib medal aldığın Putin, indi dünyanın ən zəngin dövlətidir. Niyə kömək etmir? İqtisadiyyatı məhv etdin. Biz dedikcə ki, Azərbaycan iqtisadiyyatı yox kimi bir şeydir. Neftin üzərində qurulub, neftin qiyməti düşdükcə batacaqsan. Bugün dünyəvi epidemiya, pandemiya, dünyanı məhv etdiyi vaxtda, neftin qiyməti düşdüyü vaxtda sən bunların hamısını görmürdün mü? Biz demirdik, biz uzaq görənlik edirdik ki, Azərbaycanın bir başına bir iş gəlsə, sən nə edəcəksən? Dünyanın başına gələn bu işdə sən istəyirsən ki, Azərbaycan müxalifətini suçlayasan. Bu qədər yani aşağılıq, rəzil dövlət idarəçiliyi olarmı? Novruz bayramında çıxıb sən Azərbaycan xalqını virusa qarşı həmrəyliyə çağırırsan, həmən ardından da Azərbaycan xalqının yarısını xainlikdə, antimilli ünsürlükdə, nə bilim, cinayətkar olduğundan 5-ci kolon adlandırırsan. Bu dövlət idarə etməkdir mi İlham Əliyev? Hə? Bu dövlət idarə etməkdir mi? Sonra bizə deyirlər ki, Orduxan, niyə sən İlham Əliyevi təhqir edirsən? İlham Əliyev əmr verib mənim bacılarımı Azərbaycan xalqının qabağında ağladanda Azərbaycanın şərəfli oğulları, özünü şərəfli sayanlar indi mənə niyə deyir İlhama debil deyirsən nə bilim nə? Sənin namusun qürurun deyildi mi o? Hə? Sənin namusun qürurun deyildi mi o? Hə? Mənim bacılarımı gözü yaşlı qoyanda, mənim 2 yaşında körpəmi polisə qızdırma içində aparanda bu Azərbaycan xalqının bütün analarını, bacılarını, körpələrini təhqir etmək deyildi mi, hə? Bu qədər mi sizin yaddaşınız qısaldı? Yoxsa sizin işinizə yarayır İlham Əliyevə yaltaqlıq etmək? Ay yaltaqlar! Ay şərəfini 2-3 quruşa satmış, vəzifiyə satmışlar. İndi sizin hamınızın qapısını döyür İlham Əliyev. Çünki sizin qabağınıza sümü yatıb, oğurluq etməyə, quldurluq etməyə, Azərbaycanı talan etməyə şərait yaratmışdı. İndi də bank hesabı açıb, reketlərini, mafiyalarını evinizə, arvadınızın, qızınızın üstünə göndərib, deyir, pulu verəcəksən. Doğuzdurur sizin hamınızı. Bu qədər rəzil gözü kölgəlisiniz. Bu qədər yüklənmisiniz siz cinayətə, satqınlığa, alçaqlığa. Hələ bir şərəfdən dəm qılıb, Azərbaycanı xilas etmək istəyən yaltaqlar. Nə qədər rəzil gündəsən ki, sən gör. Tofiq Yaqublunu bu günlərdə, Azərbaycanın bu günündə şərliyib tutdurursan, hələ hesabını da əlindən çıxartdırırsan.
kadar mı rezilsiniz siz? Açtığın otellerde Azerbaycan halkının bugünkü gününde yer yok mu? Karantin geçire. He? Azerbaycan halkı senin için hiç ne olup? Biz bunu durmadan deyirik deyirik. Azerbaycan halkı başına vurup ayılmır ki ayılmır. O talebeler ki, o gençler ki, o müellimler ki, o hekimler ki bugün İlham Əliyev'e yaltaklanırlar. Hamınız gözü kölgelisiniz. Pul yığmağına meşgulsan sen. Oğurladığın Dubai'de yerleştirdiğin 7, 8, 10 ne bileyim hele bildiğimiz kadar villalar hakkında bütün dünya mətbuatı yazdı. Niye getirip vermirsen Azerbaycan halkının bu ağır gününde yesinler? 700 milyon manata aldığın təyyarəni niye sahibine geri qaytarmırsan? Hediye almışsan onu sen. Doğum günün için. Hele Azerbaycan'ın bu gününde sen 200 milyon manatta xaçlayıp onu tuning eləyirsən. İçinde değişiklikler aparırsan. Formula 1'den, ne bileyim Avrupa oyunlarından, başka başka festivallardan, Jara ne bileyim Zara festivallarından kazandığınız pullar hani? O pullar sizin özünüzün hesaplarınızdadır. Onlara el vurmazsınız. Bu ağır günlerde yine Azerbaycan'ı soymak istiyorsunuz. Sizin başka işiniz, peşeniz yoktur. Rezilsiniz. Ve bugün mene diyenler ki İlham Əliyev'e bunu niye değilsen, Mehriban Əliyev'e bunu niye değilsen diyeceğim. Sizin gözünüz çıksın ki diyeceğim. Çünkü sizin cüretiniz, cesaretiniz, satkınlığınız imkan vermir ki onların yüzüne bir söz deyesiniz. Siz hamınız onların el altılarısınız. Möhterem prezident yok bir armut. Ne möhterem prezident? Quldur. Quldur İlham Əliyev. Olimpiya merkezleri teymisen, o merkezlerde sen otaklar yaratmamıştın ki idmançılar orada dincele. Niye Azerbaycan vatandaşlarını oralarda karantine, heresine bir otak verip koymursan? Satkınlar, satkınlar. Hele bunlar gelip bize mübarize dersi geçecekler. Ne bileyim böyle etme heyleyle. Gidin işinizle meşgul olun he. Mübarize aparanlar. Bunlar mübarize aparırlar. Biz de göyden armut topluyduk. Gördük sizin mübarize aparmağınızı İlham Əliyev'e karşı. Cıkkırınızı çıkarda bilmirsiniz. Möhterem prezidentleri böyle gitti. Möhterem prezidentleri böyle geldi. Hani o senin milyarder deputatların yarattığın şerait, kaçıp tulki kuyruğu kimi kuyrukların kısıp gizlenipler. Hani niye çıkardı pulları tövmüller çöle? Ha? Çünkü onlar kalkıp sana üsyan ederler sen onlardan talep etsen. Kuzu kimi bank hesabı açırsan, gece gece de evlerine reket gönderirsen ki düş, doğum pulu. Bu kadar rezilsiniz. Sizin hamınız burnunuzun dibine kadar dermonun içindesiniz. Azerbaycan halkı da bunu biz dedikçe ki bele edek, bele edek, bele edek Azerbaycan halkının vecine değildi. Bak şimdi görün. Ben deyirdim hamının kapısı döyülecek ha. Dünyanın kapısı döyülür. Sizin de kapınız daha möhkem döyülecek çünkü ülke iktisadiyatı sıfır vaziyettedir. Ülkeye gelen gelirlerin de hamısı İlham Əliyev'in cibindedir. Ailesinin offshore şirketlerindedir. Dilenciler. Şimdi ne edersiniz? Evde otur. O günahımız işleyenler vardı. Akşam eve 10 manat getirirdiler. İki tane de çöreği vurup koltuğuna, evladına çörek getirirdi. Ama susurdular. Biz bir karın çöreği kazanmak istiyoruz evlatlarımız için. Şimdi neyine saklayasın sen evladını? Yine yalan basarsan hakkı sabaha. Ha? Möhterem prezidentiniz niye vermiyor? Niye cemaatten pul yığır? Hani be o Formula 1'den kazandığı pulları İlham Əliyev'in? Hani o futbol oyunlarından ne bileyim nelerden nelerden Sokar'ın kazandığı neftten gelen gelirler hani? Niye ayırmır bu halka? Ya bundan ağır gün ne vakit olacak? Hele de hava atıp
herbi bara parat geçirirdin ki sizin en muasir silahlarınız var. Ordumuz Ermenilere saldırmaya hazırdı, Qarabağı almaya hazırdı. Belə sən ordu saxlayasan, hə? Ordunu belə saxlayasan, o müharibə olsa neyniyəsən bəs sən? Quldur. Hə? Onda da yenə büdcəni talan edib deyəsən ki, Pakistandan ordu gətiririk, ordunu saxlamaq üçün pul lazımdır, hə? Dədən Heydər Qulduru kimi. Sizin fırıldaqlarını deyir, keçi can ayında qəssab pi axtarır. Cəmaat burada xəstəliyə düşarıdır. Bütün dünya bu xəstəliyə qarşı, bu epidemiyaya qarşı mübarizə aparır, vuruşur. Nə bilim, bütün səhiyyə naziri yoxdur ortalıqda. Və biz güləndə, səni lağa qoyanda, luğaza qoyanda ki, ay İlham Əliyev, bir dövləti bir adam nəzarətə götürə bilməz, diktatorsan, nə bilim, avtoritar rejimin sən avtorusan, nə bilim, uzurpatorsan, despotsan, deyirdilər ki, İlham Əliyevə niyə belə deyirsən? Bir ölkəni, bir adam nəzarətə götürürsə, bu diktatordur, da Allah bəlanızı versin. Bir ölkəni, bir adam və bunun nazirləri, bunun icra hakimiyyətləri, bunun məmurları hara itib batıblar? Bir adam bunu idarə edirsə, bu ölkəni, bu diktatordur da, diktatorun iki buynuzu olur, deyək ki, o deyək, iki buynuzludur. Virusu nəzarətə götürür. Beyləqanda bir fermada keçi doğa bilmirsə, nəzarətə götürür. Nə bilim, qonşuda bir toyuq yumurtlaya bilmirsə, o yumurtanı da nəzarətə götürür. Bir dənə siyasi xadimi maşınla vurub avariya eləyib birini öldürürlərsə, deyir ki, nəzarətə götürmüşəm. Bu nə nəzarətidir? Koronavirusun nəzarətə götürmüşsən, cəmaatdan pul yığırsan, milyardları offshore-lara yatırmışsan, otellər bomboş, otellərə cəmaatı yığdı, ha? O 5 ulduz otellərdə Azərbaycan xalqının yeri yoxdur mu? Sən bu xalqdan oğurlayıb o otelləri tikməmişsən? Bu neft xalqın nefti deyil, İlham Əliyev. Bu qədər rəzillik olar, boğazım qurudu. Sabah öskürsəm deyəcəklər ki, Orduxan korona tutub. Allah bəlamızı versin, hamımız korona tutaq, ölək cəhənnəm olaq gedək, bu rəzil həyatı yaşamayaq ya. Ya vallah bu nə rəzillikdir ya. Bu qədər artistlik olar. Azərbaycan xalqının başına nə oyunlar açmırsan, xalqın heç vecinə də deyil. Hələ şakallar tapılır, alçaqlar, ləyaqətsizlər tapılır ki, çıxa, masallıda deyir mən, şey deyəm, mənə banan, bir dənə video gördüm, şok oldum. Heç prezidentin evində yox, deyə o yeməklər. Çakal, alçaq, yaltaq. Naxçıvan xanı vampir Vasif Talıbovun cəmaatın başına gətirdiyi oyunla xəbərin var sənin. Deyir, mən gözləmirdim. Çox belə isti suda var, deyir, soyuq suda var. Qapını açıb bir də bağlayır. Tülkü sən. Açıb o suyu niyə göstərmədin cəmaata? Pijama da veriblər sana. Sana bir alt paltarı da versinlər, çıx ondan lastoşka get. Evdə qal. Evdə qalsın cəmaat, günə must pul evə aparanlar nə yesinlər, İlham Əliyev? Ver də o pullardan. Hesabları var ki, hesaba pul keçirələr. Cəmaatın hesabı var. Bak, quş paylayıb, Həbib Müntəzir yazmışdı o günü. Rayonlarla əlaqəni kəsmisən. Rayonlarla əlaqə bağlanıb. Bu nədir? Mən bu Hollandiyada deyə arxamda gələn maşınlara, qıraqda gedən maşınlara sən bir ölkənin içində hərəkəti məhdudlaşdırırsansa və bunlar neyinə məlidir? Qırıl Azərbaycan, Hollandiya, Almaniya deyil. Bədbəxt. İnsanlar hərəkətdə olduqca pul qazanıb yeyirdilər. Evdə qal. Evdə qal nədir? Sən o şəbəs, biz özümüzü öldürürdük ki, İlham Əliyev, bəlasan sən bu Azərbaycan xalqına. İqtisadiyyat qur, bu modern həyatı qur, internet həyatını qur. Sən internetə pul xərcləyirdin ki, Orduxanın rojasını heç kim görməsin. Orduxanın sifəti pisdir, Azərbaycan xalqına mənfi təsir eləyir. Orduxanın üzünü görməsinlər. Bloklayın hər yerdən bu Orduxanı, görməsinlər.
Hain! Milyonları sen kaçtırdın alçak deputatlarınla o internet şebekelerinin mehdutlaştırılması için karar çıkardan çakkallarınla. Onlardan niye pul yığmırsan? Milyonları verirdin onlara ki ordukanları mehdutlaştırın, cemaat görmesin onu. Güya ki başka bizim üsullarımız yoktu Azerbaycan halkına sesimizi çattırmaya. Sonra da şaya yayır ki çakkal çakkal yayırlar ki Orduhan geri çekilip. Al he, Orduhan geri çekilip. Ölümüne varan bu mübarizede. Senin dizini yere koyup Azerbaycan'da mehvedene kadar ben bu mübarizedeyim. Biz anamızı satmırık bazı anasını satan hainler kimi. Bu vatan bizim anamızdır. Biz anamızı satmırık. Benim aileme olanları yadınıza saklayın, satkınlar. O mene diyenler ki böyle heyle. Siz ele bilirsiniz ki Orduhan onu unutur. Her gece benim yukuma girir. Sen benim aileme ettiklerin. Çakkal yığını. Satkınlar, Ermeni düşmenleri. Ermeniden evvele gelenler. Sonra da şaya yayırlar ki durmadan benim Facebook, Instagram, YouTube hesaplarıma atakalar edirsiniz, hücumlar çekirsiniz ki benim sesim halka çatmasın. Bu kadar insanı, bu kadar insanı divara diremek olar mı? Vicdansızlar. Allah belanızı versin. Allah da vermir belanı. Allah belanı getirip cemaatin vecine değil. Dünya diz çökecek bu haksızlıkların karşısında. Mene şer böhtan atanların atasına lanet. Eş şerefsizler, ben sizden ne isteyirim? Ben her hansı bir, la bu muhalefette, bu iktidarda her hansı birinizden neyse istemişem mi? Maddi, menevi. Ya ben demişem ki bu şerefsiz rejimi Azerbaycan'dan temizlemek için şerefle mübarize yapmak lazım. Ben hemşe bunu size çattırmışam. Bütün muhalefetçilere de bunu demişim. Muhalefet liderlerine de haberimi çattırmışam. Görüştüklerimin yüzüne demişim. Ziyalısına demişim. Çobanına demişim. Taksi şoförüne demişim. Profesörüne, nazirine, ne bileyim neyine. Hamınıza demişim ki gelin şerefle, namusla bu vatanımızın belası Heydar Aliyev'in kurduğu rejimi devirek. Azerbaycan halkı böyle bir dünyevi problemin içinde oldukta böyle rezil güne kalmasın. Ama torellerde bu o Muravey'de dizinfeksiya materyali taşıyırlar. Ben ne oldu senin regionun lider devletin İlham Aliyev? Başına taş düşsün senin. Evet çakkallar. Bes deyirdiniz ki Azerbaycan'a bizim gözümüz götümür Azerbaycan'ı. O su maşınlarına suyu doldurup şlangla kabinkanın kabinanın arasında oturup suyu yola pısıldadanları gördünüz mü? Allah belanızı versin. Tofik Yakuplu bir haftadı türmeye bastığınız paltarda oturup türmede. Şerefsizcesine hele de öz ampulun ağızdasınız, Facebook hesapları kırırsınız. İşlerine güçlerine bak ha bu çakkalların. Hayanetkarlar. Hayanetkarlar. İlham Aliyev en birinci hayanetkar sensen Azerbaycan halkının düşmeni. Ve biz size deyirdik ki gidip kiliseleri tamir edirsiniz. Bu pulu niye böyle edirsiniz? Katakombalar tamir edirsiniz. Kislavodski'de gidip sanatoryalar tamir edirsiniz. Haradasa mektep dikirsiniz. Novosibirski'de ne bileyim şadlık evi tikirsiniz. Allah belanızı versin. 9 ulduzlu oteller tikirsiniz. Biz deyirdik ki o pulları niye böyle edirsiniz? Siz bize deyirdiniz ki gözünüz götürmür. Bes bugünü görmürdünüz siz. Bes sen bilmirdin ki hamı deyirdi. Bütün iktisatçılar deyirdiler. İktisadiyattan anlayanlar deyirdiler. Dünya görüşü olan insanlar deyirdiler ki neftin kıymeti düşecek, neftin kıymeti düşecek. Sen de götürüp pomidor parnika açırdın Yeznen üçün. Nağıl da danışırdın lazım gelecekler.
Mehriban Aliyeva'nı deyirdi, niye vitse prezident təyin edirsən? Cemaat deyirdi ki, bəs Azərbaycanın gələcəyi üçün. Azərbaycanın gələcəyi dərənin dibindədir. Budur gələcək. Sən nə haqla bank hesabı açıb cemaatdan pul yığırsan? Regionun ən lider dövləti, dünyanın ən zəngin dövlətlərindən biri Azərbaycan. Bəs hanı? Bəs hanı? Hanı pullar? Bu nə artistlikdir? Azərbaycan xalqı, cavab ver nə mənə? Niyə bu gündəsiniz? Niyə? Bu qədər laqeytlik olar mı yani? Ölürsünüz tayacından evin içində. Yenə mi susacaqsınız? Allah bela verib sizə, sustuğunuz üçün. Ölümlə çarpışırsınız artıq. Bundan o yanası var mı? O günahmuslar vardı, susurdular, səhər gedirdilər, Talkuçka'da otururdular, at baltarı satıb, akşam eve 20 manat getirirdiler. Hani o gelir? He? Sugurtanız yokudu. Deyirdi ki, sugurtalar olmalıdır. Olan malınızın, mülkünüzün hamısının vergisini vermirdiniz. Gizledirdiniz. İndi sen İlham Əliyevə ne deyersin? Ne kadar pul itirmişsin? Deyecek, hani göster görüm verdiğin vergini. Bak ona göre deyirdik ki susmayın bugüne göre. Siz o 5-3 manatı vergiden çalıp eşi İlham yaxşıdır deyirdiniz ha. Görün gününüzü. Kapılarınız döyülür hamınızın. İlham Əliyevin kapısı bugün döyülür. Vecine değil dünya. Adam öz ampulu aslında pul yığmağına meşhur. Quldurdu da bu. Yolu azıp başka yere gitmeyeyim. Sonra da bana hala arsız arsız deyirler ki bunlar mübarize aparırlar. Orduxan ama yok. Orduxan mübarize aparmır. Orduxan ben sizden ne istemişim indiye kadar. Tapıp ortalığa çıkartmayanın ata bahtasına lənət. Var yoxuna lənət. Mən hardansa maliyyələşirəmsə, mən kimdənsə nəyisə istəyirəmsə, tapıb çıxartmayanın atasına lənət, mənim arxamca şayə yayıb, mənə böhtən atanın da nəslinə, kökünə lənət. Hə, xoşunuza gəlirmi? Onsuz da o şərəfsizlər nə ata, nə ana qədri bilən deyirlər, lənət bilən deyirlər. O qədər alçalıblar ki, o qədər sürtükdülər ki, İlham Əliyev kimisi elə onları minməlidir. Yox, biz mübarizə aparmırıq. Biz Tansor Disko filminin 9-cu seriyasını çəkirik. Hə, İlham Əliyev də Jimmy rolunda gedir. Mən də Amerikanın Rambosu olmuşam. Rambo. Yaxşır nə? Yalvardıq, yaxardıq, ciddi danışdıq. Zarafat elədik, dedik ki, gəlin şərəflə, namusla bu rejimi devirək. Hərə bir tərəfdən artistliyə başladı. Televiziya açanlar, nə bilim meymun oynadanlar, nə bilim nələr, nələr, nələr. Beynəlxalq təşkilatlardan maliyyələşənlər. Halın, indi beynəlxalq təşkilatlardan maliyyələşin görüm. Neftin qiyməti düşdü. Beynəlxalq təşkilat sizə heç 10 sent də verməyəcək. Amma mən dedim ki, gəlin dövlət quraq, normal dövlət. Dövlətimizin başındakı quldurlardan xilas edək, ölkəmizdə normal həyat yaşayaq. Siz fırıldaqlarla, ancaq ziyan vurmaqla, Orduxanın bir səhvini axtaraq tapaq görək, Orduxan nə səhv eləyib hardasa, harda ömründə bir dəfə nə qələt eləyib ki, onu tapaq çıxardaq ortalığa, deyək Orduxan da yaxşı oğlan deyil. Ay şərəfsizlər, namussuzlar. Dəstək vermədiniz. Allah sizin belanızı versin. Allah sizin nə xainliyiniz var hamısının cavabını versin. Amma bu qara yaxma kampaniyası da nə idi? Bu şərəfsizlik ayaqdan çəkmək də nə idi? Mən özüm üçün nə isə istəmişəm birdən ikiyə. Hə? Ancaq pisini axtardılar Orduxanım. Hə, indi qapınız döyülür hamınızın. Ulaşın indi. Çox üzr istəyirəm.
Bugün çok agresif danıştım çünkü yığılmıştı. Bura kadar gelmişti artık. Artık bura kadardı. Şerefle, namusla, gayretle mübarize yapabilmirsinizse bu hain sülaleye karşı. Gidin oturun bir yerinizde. Mübarize yaparmışlar bunlar. Biz de Çingaçuk filmi çekirik. Neyse. Bu kadar çok danıştım. Üzürlü sayın. Eğer haddimi aştımsa kimese karşı. Hiç kimin adını çekmedim. Çünkü çekme istemiyorum bile. İğrenirim artık. Artık iğrenirim. Vallahi iğrenirim artık. Ya bu kadar yani hayanetkarlık olur. Ya öz vatanına karşı, öz ülkene karşı, öz şahsine karşı. Ya, ya bu kadar lağeytliyorlar şahsine karşı insanda. Hamı da pisakta. Derler Orduhan hamını hiç kimi beğenmir. E nece beğenmirem. Allah belanızı versin. Ben kimin yanında olmamışam. Kime destek vermemişam. Götürün bak 2009. yıldan Müsavat Partiyası, AKCP Partiyası, Vatandaş Harekatı, Avrupa'daki o göbelek kimi çıkan bütün teşkilatlar, ne bileyim Milli Şura, sizin Real Partiyası, seçkiler, mitingler, icazeli mitingler, icazesiz mitingler. Ben ne vakit destek vermemişim. He? Ne vakit vermemişim. Ama ki destek vermişik, mübarize aparmışık, ailemizi, canımızı bu mübarizenin içine koymuşuk. Bir teklif eden kimi, bir mübarize metodu ortaya koyan kimi, heresi bir taraftan sokulacağın kimi, karga kurzun kimi dökülüşü üstümüze. E şerefi olar adamın he. Bes ben bu kadar destek verim. Bu kadar can koyum. Bu kadar neyim var koyum ortalığa. Ama bizim tekliflerimizi kabul etmiyorsunuz. Hayır ola. Siz kimsiniz he? Siz kimsiniz? Kimsiniz siz? Ben demişim bu partiyalar, teşkilatlar, liderler, ne bileyim, miderler. Bunlar hakkında ayrıca bir canlı yayımım olacak bile. Döşeyeceğim, hada çekip diyeceğim. Kimi harda görmüşem, harda ne demişem. Hamısını yüzünüze diye cemaate danışacağım bunu. Özünüzü yığıştırın. Danışacağım. He. Mene de Karayakan'ın atabatasına lehine. Neyiniz var koyun ortalığa. He. Gidip benim hansısa grupta WhatsApp sesimi yazıp cemaate çattıracaksınızsa çattırın. Ben siyasetle meşgul olurumsa, blogerliği ediremse, rejime karşı mübarize aparırımsa ben sözümü hamıya diyebilirim. Bildiniz mi? Müzakere etmeye de Azerbaycan'ın en tepesinde durmuş insanlardan aşağıdaki insanlarına kadar da hamısını müzakere etmeye hakkım var. Çıkın müzakere edin beni. Ama kara yakmayın. Falan dostunun falan yerde ses yazısı atmışam. Hemen çakkal götürüp onu falan kese gönderir. E senin çakkallığındı, alçaklığındı da bu. E şerefsiz. Güya ben ondan imtina edeyim. Harada kimin yanında ne ses yazım var, ne mesajım varsa aparın gönderin. İlham Aliyev'e kadar çattırın. Dediğim sözlerin hamısının arkasındayım. Her birinizi müzakere etmeye hakkım var. Edeceğim de. Gelen canlı yayımlarımın birinde de kimle harda ne danışmışam, gelin şeffaf mübarize yaparak desteğimi kime ne kadar vermişim hamısında danışacağım. Bu kadar. Öprem bağrıma basıram. Hamını şerefsizler aralı dursun bizden.